UEFA Çempionlar Ligasında 8-1 finalın püşkatması zamanı gözlənilməz hal yaşanıb. Belə ki, texniki problemlərlə əlaqədar komandaların səbətlərdəki yeri səhv düşüb. Buna görə də mərhələnin püşkatması təkrarlanıb. Nəticələrə görə turnirin son qalibi Chelsea, Fransa çempionu Lille ilə üz-üzə gələcək. Yarışda qələbələrin sayına görə rekordçu olan Madrid Realı Paris Saint-Germain ilə münasibətləri aydınlığa gətirəcək. İngiltərə Premier Ligasının ötən mövsümki qalibi Manchester City Portuqaliyanın Sporting kollektivinə rəqib olub. Son illərdə Bundesliga'nın dəyişməz çempionu Bavaria Salzburg'la qarşılaşacaq. 18 xalla C qrupunda maksimum nəticə göstərən Ajax 8-1 finalda Benfica ilə üz-üzə gələcək. Juventus İspanyanın Villarreal, Atletico Madrid isə Manchester United klubu ilə qarşılaşacaq. Daha bir maraqlı görüş Inter və Liverpool arasında olacaq. Qeyd edək ki, Çempionlar Ligasında 8-1 finalın maçlarına fevralın 15-i start veriləcək. Martın 16-sında isə son cavab görüşləri baş tutacaq. Əlavə edək ki, yarışın final oyunu mayın 28-i Sankt-Peterburqun Krestovski arenasında keçiriləcək.